Hər kəs öz tərcümə halı, öz həyat yolu ilə məktəbin, müəllimin insanın həyatında nə kimi rol olduğunu bilir və qiymətləndirməlidir. Mən isə həmişə həyatımda bütün varlığımla, keçdiyim həyat yolu ilə məktəbə borçluyam, müəllimə borçluyam. Mən bəyan edirəm ki, bizim müstəqil Azərbaycanda, Azərbaycan cəmiyyətində müəllim bugün də, gələcəkdə də ən hörmətli insan kimi qəbul edilməlidir və müəllimlik peşəsi ən yüksək qiymətə layiq olan peşədir. Sənin meyvələrin var.